Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Ömər Aşırımından keçən Respublika Əhəmiyyətli Gəncə-Kəlbəcər İstisu və Kəlbəcər-Laçın avtomobil yollarında həmçinin yerli əhəmiyyətli digər yollarda qardan və buzdan təmizləmə işləri aparır. Bu barədə agentlik məlumat yayıb. Bildirilir ki, məqsəd hərəkətin təhlükəsizliyi və fasiləsizliyini təmin etməkdir. Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov Türk Dövlətləri Təşkilatının Təbii Fəlakət və Fövqəladə Halların İdarə Edilməsi üzrə Nazirlərin zirvə görüşündə iştirak etmək üçün qardaş Türkiyəyə səfərə yola düşüb. Səfər çərçivəsində Heydərovun Ankara şəhərində təşkil edilən TDT-nin Təbii Fəlakət və Fövqəladə Halların İdarə Edilməsi üzrə Nazirlərin zirvə görüşündə iştirak eləcə də Türkiyənin əlaqədar dövlət qurumlarının rəhbər şəxsləri ilə iki tərəfli görüşlərinin keçirilməsi nəzərdə tutulur.